Salam, hər vaxtınız xeyr olsun. Əziz AFK toplaşanlar, televiziya qarşısında bizi izləyən sevimli xalqımızın nümayəndələri. Biz Novruz bayramı günlərini yaşayırıq və bu günlər bizim üçün ən əziz günlərdir, ən sevimli günlərdir. Çünki Novruz bayramı bizim milli adət-ənənəmizin ən üstün bayramıdır. Bizim tariximizdən, keçmişimizdən bugünə qədər qoruyub saxladığımız mədəni irsimizin ən böyük zənginliyi olan Novruz bayramıdır. Mən bu bayram münasibətilə hər birinizi təbrik edirəm. Ayrı-ayrılıqda. Süfrələriniz ruzulu bərəkətli olsun, bolluq olsun deyirik. Bilirsiniz ki, bu bayram baharın gəlişini tərənnüm edir. Yer oyanır, göy oyanır. Sular belə dirçəlir, hər yer canlanır. Bir sözlə, təbiət belə Novruz bayramının gəlişini böyük təravətlə qeyd edir. Arzu edirəm ki, bu bayram da növbəti ilimiz üçün yeni baharın gəlişi ilə bağlı və bu xoş günləmizi real keçməsində bizim üçün dəyərli olsun inşallah. Bayramınız mübarək. Biz artıq AFAQ Yaşayış Kompleksinin elan etdiyi Novruz bayramına həsr olunan tədbirimizə, şənliyimizə start veririk və konsertimiz ta axşama qədər davam edəcək. Vaxtımız boldur. Odur ki, mən ilk öncə bu bayram şənliyini açıq elan edirəm və şənliyimizdə ilk olaraq təbii ki, bayaq da elan etdim, qısa anons da verdik. Bizim pəhləvanların və kəndirbazların şovu olacaq və artıq şov başlayır. Mən isə qısaca onları təqdim edim sizlərə. Bizim pəhləvanımız xalq pəhləvanı Vüsal Cavadov. Bir alqışlayan pəhləvanımızı. Həmin pəhləvan da, yəni yad deyil, neçə illərin pəhləvanıdır. Hamımız onu çox tanıyırıq və hətta o ustad pəhləvan Yaşarın oğludur və biz onu çox gözəl də tanıyırıq və xalq pəhləvanla yanaşı onun yanında hətta kəndirbaz Qubalı Amil də olacaq. Amma mən əlavə edim ki, bizim pəhləvanımız Vüsal Cavadov həmçinin pəhləvan günəşi üzrə 3 qat Avropa və Dünya Kubokunun da sahibidir. Bayramımız mübarək, bütün diqqətlər pəhləvanlarımıza və kəndirbazlarımızadır. Birazdan bizim musiqili qonaqlarımız da gələcək və konsertimiz də öz axarı ilə başlayacaq. Xoş gördüyər birinizi. Sevimli pəhləvanımızı tək qoymayın. Hamımız pəhləvan ətrafında toplaşın və gürültü alqışlarınızla bizim Vüsal xalq pəhləvanımıza səs verin, alqışlayın onu. Sən deyirik Vüsal pəhləvanımıza, alqışlarınızı davam etdirin. Vüsalın ətrafına toplaşın. Bahar gəlir adlı konsertimiz start götürüb. İlk öncə bizim şovumuz, pəhləvan şov və kəndirbaz şov reallaşır. Ardı isə bizim gözəl musiqi qonaqlarımızın ifasında
Güzel konsertimiz de realleşecek. Çosamız, keçelimiz, bahar kızı da burada olacak. Pəhləvan Show davam edir. Yorulmuruq izləməkdən və təbii ki, Vüsalı dəstəkləməkdən də yorulmuruq. Məhbə! Alkışlarınızı esirgemeyin deyini. Bu böyük mahareti sizler de şahit olursunuz. Maşallah. Əhsən misal, əhsən! Hazırda Pəhləvan Şovla bərabər Kəndirbaz Şov da davam edir. Məhz bizim Qubalı kəndirbazımız Amilin təqdimatında onun da məharətini görmə imkanınız var. Bəh-bəh deyirik, çünki onun şücaətlə bir gözəllik qatır. İllərin biz tarixindən gəlmiş, bizim milli adətənlərimizə eşit etdirən bir təqdimatlar dedirik. Həm kəndirbaz şov, həm də pəhləvan şovlar. Qəhrəmanı, Ağ pəhləvanı, Misal Cavadov məharətini izləyirik. Daha bir şücaəti alqışlandır. Müğənnilərimizin ifasında xoş dəqiqələr yaşayacaq. Thank you.
gazımız, amiri dalgıçlar, güzel maharet. Afaka toplaşanlar, bizim Kendirbaz Show ve Pehlivan Show devam edir. Bir daha bildirim ki bizim Kendirbaz Show'un esas showroom eskahramanı Kubala Amil'dir. Bizim pehlivanımız ise 3 kat Avrupa ve Dünya Kubokunun pehlivan güreşçisidir. Dünya Kubokunun sahibi...
Değerli dostlarımız, bizim bugünkü konsertimizin Mass Show, Kendir Bas Show, Pehlivan Show'un ardında bizim Sevilen Müğənlərin ifasında konsertimiz de start götürür. Artık sayası dəqiqələr də qalıb və bu şovlar bitən kimi hər biriniz fontan ətrafına və gözəl Sevilen Müğənlərimizin ifalarını da dinləmiş olun və xoş dəqiqələr, xoş günlər arzulayıq sizlərə. Maşın keçir. Diqqət. Çox böyük məharət tələb edir. Çox həyəcanlı anlardır. Alqışlarınızla bu məharətin ötəsindən xalq pəhləvanımız böyük məharətlə gəldi. Həsən Deyri, bizim Müzikant Avropa və Dünya Kubokunun sahibinə. Sizin dualarınız nəticəsində qardaşlar, analar, bacıların Allahın köməyindən biz bu çətin nömrələrin öhdəsindən gəldik. Amma mənim burada, mənimlə birlikdə gələn anam əyləşib kənarda, o mənim çıxışıma baxmır. Baxmır, mənim anam kənarda əyləşib, çünki o baxa bilmir, mənim çıxışıma baxmır. Amma fərq eləməz, buradakı analar baxırlar, dua eləyirlər. Çünki baxmayın da, ana ürəyi ayrıdır. Mən bütün anaların, bacıların, əzizlərimizin qarşısında baş əyirəm. Heç bir narahatçılıq da yoxdur. Biz hər zaman AFF-ın hədiyə elədiyi, AFF Parkın bizə hədiyə elədiyi gözəl o libaslardan giyib, idmanımızda məşqimiz deyib və ölkəmizin bayrağını daim yüksəklərdə səsləndirməyə biz hər zaman hazırıq. Mən indi çalışacağım ki, böyük yaradanın izliyilə sonuncu yox, bir nömrə göstərim, sonra da birini göstərəcəm. Göstərəndən sonra danışacağım. Müzik
Pəhləvan şovunun da artıq sonuna yaxınlaşırıq və 5 dəqiqə ərzində bizim konsertimizə start götürür. Fontan ətrafına da toplaşa bilərsiniz. Pəhləvan şovumuzda yekunlaşdı. Visala gürültülü alqışlarla yola salırıq. Visal Davadov, teşekkürler. Bununla da Afpak Yaşayış Kompleksinde reallaşan Afpak'ta Bahar Gelir adlı şenliğimiz, konsertimizin show istesi. Kendirbaz show ve Pehlivan show yekunlaştı. Çok güzel bir show'unu izleme imkanımız oldu. Hem Amil'in təqdimatında ve lehsusta Vüsal Cavadov'un təqdimatında minnətdar bizim xalq bəhrəmanımıza. Və artıq şovdan sonra söz verdiyimiz kimi konsertimiz başlayır. Və konsertimizdə artıq hələ şovumuz gerçəkləşən dəqiqələrdə bizim sevilən müğənnilərimiz də artıq buradadır. Çox sağ olsunlar ki, dəvəti qəbul edib gəliblər. Bizim isə bu konsertimizin yayımı da gerçəkləşir. Telekanalın məkdaşlarına da və xüsus da AF TV-yə də təşəkkür edirik ki, bütünlüklə bu konserti də lentə alırlar. Beləliklə, konsertimiz artıq başlayır və bütün insanları da yavaş-yavaş mən parkımızın ətrafına dəvət edirəm ki, bu gözəl Novruz bayramını, bu gözəl günləri yadda qalan etmək istəyirsinizsə, elə AF Parka gəlməklə siz bunu xoş dəqiqələrlə qeyd etmiş olacaqsınız. Əziz Afpak sakinləri, hər biriniz artıq şovunu yekunlaşdırdı, indi də müğənnilərimizi dəvət etməyə hazır olun. Biz başladıq və ilk öncə biz sevilən müğənnimiz, əziz dostumuz olan Rüfət Axundovu dəvət edirik, alqışlarınızla. Alqışlar sizin şərəfinizdədir. Özümüz-özümüzü bir ürəkdən alqışlayaq, bayramımız mübarək olsun. Böyük gözəl bir musiqilər gəlir sizlər üçün. Gəlsin səsləsin musiqimiz, hamımızı rəqsə dəvət edirik. Gəldi çatdı rəqs eləmək zamanı. Bizim gözəl el havaları hanım. Nə gözəldir rəqs havası mehmanı. Nə gözəldir rəqs havası mehmanı. Düzüşdürən mən düzüşənləndirək. Tar kamalı qarmonu dillendirək. Düzüşdürən mən düzüşənləndirək. Şu devi
sen güzel bir manzara. Ay bravo! Her bir subaya kısmet olsun güzel bir manzara. Devam edin. Neydi güzel bir musik gelir sizlerin şerefinize. Ama maşallah olsun sanatçı dostlarımız da çoktular. İnşallah onların da şerefine alkışlar gelecek. Nöbeti güzel bir musiki gelir sizler için. Arzum budur, hemşe seversiniz, sevilersiniz. Ala gözlüğünün oduna yandı. Ala gözlüğünün oduna yandı. Bayramımızı da təbrik edirik. Rüfət qardaşımızı gürültülü alqışlarınızla səsinə qüvvət deyirik. Deyilən bütün təbriklərə ürəkdən qoşduram. Maşallah olsun, Allah qorusun. O gün olsun belə gözəl bayramı bizim hamımızın doğma, yaralı yerimiz olan doğma qarabımızı, Şuşamızı keçirək. Bayramımız mübarək olsun. Davam edir. Mən vurğulamışdım, köçəmiz keçəlimiz olacaq. Nə vaxt olacaq, görəcəksiniz. Onlar hər an gələ bilərlər, mən də bilmirəm.
Ve hele gelmeyeblerse onda nöbeti bir mühendi dostumuzu davet edirəm. Sevilen mühendimiz, bu da bizim əzizimizdir. Elvin Abdullayev, alkışlarınızla. Teşekkür ederim minnettarım. Salamlayıram herkesi. Bayramınız buyurun. Mübarek olsun aziz dostlar. Neçə belə bayramlara çıxasınız inşallah. Gözlerin mənə baxmasa dəli olaram. Qəlbimlə birgə atmasa yarım qalaram. Ruhuma incə incə toxunar baxışım. Xəyallarımdan qaçaq doğma tanışım. Gerçek olmazsa kalmaz marağı. O zaman niye olurdun onun konağı, konağı? Sesimi duymasan da seni çağırarım. Yanımda olmasan da yanarım. Kıskanarım, kölgen olarım. Küstürsen de seni bağışlarım. İçimden ah çekirem düşüm yarına. Bir sebep gönder mene şatsın dadıma. Anlatacak yine yalanlarla. Başımı katacak sulanlarla. İçimden ah çekirem düşüm yadına. Bir sebep gönder mene çatsın dadıma. Yalanlarla canımı dese. Bu güllüme ne kal sonra yere gel. Seni çağırarım, yanımda olmasan da yanarım. Kıskanarım, kölgen olarım. Küstürsen de seni bağışlarım. İçimden ah çekirim düşüm yadına. Bir sebep gönder mene şatsın dadıma. Aldatacak yine yalanlarla. Başımı katacak sulanlarla. İçimden ah çekirim düşüm yadına. Bir sebep gönder mene çatsın dadıma. Yalanlarla canımı yesin. Bu gülümle legal sonra yine gel. Çekirim düşüm yadına. Bir sebep gönder mene şansın dadıma. Aldatacak yine yalanlarla. Başımı katacak sualla. İçimden ah çekirim düşüm yadına. Bir sebep gönder mene şansın dadıma. Yalanlarla canıma yesin. Bu gönlüme ne kal sonra yine gel. Sizinle bu həmən də öz adımdan, ailəmədindən, AFF-ın rəhbərliyinə buradan öz salamlarımı çatdırıram. Onların və ailələrinin səmimi qəlbdən bayramlarını təbrik edirəm. Geciksən peşman olarsa, dost ikən düşman olarsa. Geciksən peşman olarsa, dost ikən düşman olarsa. Hey! Almırsan, necəsən bilmirəm. Necəsən almırsan, necəsən bilmirəm. Necəsən. Bilmirəm ki belə hicranə dözürsən. Necəsən, heç nədən eşqimizi yoxsa verərsən.
istəsən, heç əsən Ürəyin küssə barışmaz, bütün aləm yığıla Əlacın bircə qalar ki, daha burada köçəsən Mənim tək sevgilim var, olmuşsa necə bəxtəmə Hey, mənim tək sevgilim var, olmuşsa necə bəxtəmə Geciksən peşman olarsa, dost ikən düşman olarsa Geciksən peşman olarsa, dost ikən düşman olarsa Hey, almırsan Necəsən bilmirəm, necəsən almırsan, necəsən bilmirəm, necəsən Mənim tək sevgilim var, olmuşsa necə bəxtəmə Geciksən peşman olarsan, dost ikən düşman olarsan Ay, geciksən peşman olarsan, dost ikən düşman olarsan Almırsan, necəsən bilmirəm Necəsən almırsan, necəsən bilmirəm Necəsən almırsan, almırsan Necəsən bilmirəm, necəsən almırsan Necəsən bilmirəm, necəsən almırsan Necəsən bilmirəm, necəsən almırsan Necəsən bilmirəm, necəsən Təşəkkür edirəm. İnanıram ki, hər kəs yaxşıdır. Bayramınız bir daha mübarək olsun. Təşəkkürlər edirəm. Çox sağ olun. Minnətdarıq səsinizə qüvvət və bayramınız da mübarək olsun deyirik. Və Elvin Abdullayevin də gözəl ifalarını dinləmiş oldunuz. Bu da bizim üçün çox bir xoşal oldu. Dəvətimizi də qəbul edib gəldi. Həm bizləri, həm də hər birinizi sevinmək imkanımız qazandı. Məhz sizlər buradasınız. Qohumlarınızı, tanışlarınızı da Məhz AFAQ-a dəvət etmək imkanınız var. Zəng edin, hər hansı bir SMS buraxın və yaxud da yaxınlıqdadırsa çağırın gəlsin AFAQ-a ki, bu gözəl AFAQ-da Bahar Gəlir adlı konsertimizi də dinləmiş və izləmiş olsunlar. Bizim isə təbii ki, bu arada gözəl bir yumoristik səhnəciyimiz var. Həmin səhnəciyi... Bayram haqqında təəssüratlarım çox genişdir, çox böyükdür və düşünürəm ki, Bu Azərbaycanımızın milli bayramlarından biridir təbii ki və bu bayramda hər kəsə, bütün ellərə, bütün obalara ruzu bərəkət arzu edirəm. Ən əsası can sağlığıdır. İlk növbədə can sağlığı, sonra ruzu bərəkət, bayramımız mübarək olsun deyirəm. Ən çox sevdiyim bayramlardan biridir. Ən çox hansı səhnələr xoşunuza gəldi? Burada pəhlivanların çıxışı çox xoşuma gəldi və Təbii ki, Novruzun ən yaxşı atributlarından biri də burada pəhləvanların iştirakıdır və pəhləvan elə bir göstəri göstərir ki, onun nəinki kiçiklər, hətta böylərin də marağına səbəb olur və ona görə də bu gözəl tədbirdə belə deyək, təşkilatçılıq çox yüksək səviyyədədir və düşünürəm ki, hər kəs də sevə-sevə bu konserti izləməyə gəlib. Gözəl ola bilməz, bəxtimə də ki, söz ola bilməz, kösə kimi ərim var. Axşama qədər belə mənim nazımı çəkir. Deyir, getmə özümdən, belə gedərəm özümdən. Daha nəyin dərdin çəkimi? Yeməyim bu, keyfimdəki çax. Bax, beləcə oxuyub oynayıram özüm üçün hər bir vaxt. Ceyran, kara ceyranıdır Tam aşkadır
karşıma. Gör ne günə qalmışam ay Allah. Gör kimi oturmuşdum dedemin xarabasında. Deyən yox idi ki, buradan dur, orada otur. İndi getmişəm bu kasıya ərə. Ərə getməmişəm, cora getmişəm, cora. Bu kasanın əlindən cana gəlmişəm. Bilmirəm neyliyim. İndi bu kasıya ərə getmişəm də, güya. Budur görürsən heybəsini atır çiyinə, düşür el-el, oba-oba gəzməyə. Nədir, nədir, gedib iki dənə çürük qosfındıq gətirəcək. Ay sizə qurban olum, qosfındıq yeməkdən daha bir tər olmuşuq. Axı bu uşaq yetim nə qədər qosfındıq yesin? Ay Allah, mən bilmirəm neyiniyim. Elə ki gəlir evə, başlayır, onu bişir, bunu düşür. Onu bişir, bunu düşür. Bütün günü qavqacaq yumaqdan əllərim xarab olubdu. Bilmirəm neyiniyim daya. Ay bunun qarına şiş batsın elə. Buy, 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 ağız nə danışıram mən? Yaxıldı da olar, eşidər. Ondan sonra o qosmundıqlarını hamısı mənim başımda sındırar. Ay aman, indi harda olsa gələcək. Yenə başlayacaq. Ay arvat, nə bişimisən? Belə zəhər bişimişəm, belə ağı bişimişəm. Dayı deyin, soruşan yoxdur ki, ay kişi, nə qədər pul gətirmisən evə, hə? Ay aman, mən neyiniyim, yox, belə olmaz, bütün gün işləməkdən dayı ölürəm. Yox, mən fikirləşib bir çarə tapmalıyam. Qoy fikirləşim, görüm neyiniyirəm axı. Qoy fikirləşim. Yox, ay sizə qurbanım, bəlkə siz deyəsiniz, mən neyiniyim axı? Neyiniyim ki, bu kişi məndən əl çəksin? Dayan görüm. Aha, tapdım! Elə ki gördüm, kosa gəlir evə. Başlayıram onun qabağında sındıra-sındıra oynamağa. Kosa da görəcək ki, qəşəng oynayıram, daha mənə iştah buyurmayacaq. Bu nə səs güydü?
Ay Kösan. Ay Kösan, hardasan ay Kösan. Ne olup bu da ses köydü salmışsa? Ay ne olacak ay Kösan. Dur görüm ayağa dur. Ay ne olacak? Eve geldim ki bir şey yemeği yiyeyim. Onu da barbatlar burnundan getirdiler. Gelmişim eve. Mesme katun bir taraftan oynuyor. Nay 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 nay. Hele çömçabacını demirsen. Çömçabacı da o tarafta benim için mahnı okuyor. Kalmışım bu advatların elinde. Bilmirəm neyim. Her gün böyle konsert olur benim için. Bir mənə məsləhət ver görüm neyim ben. Ay Kösan. Ay Keçəl. Mənə məsləhət ver. Neyiniyəcəksən? Neyiniyəcəksən? Hə, ay Kösan tapdım. Hə. Deməli belə elə. Sən her gün evə ağlaya-ağlaya get. Ben onsuz da ağlamalı gündeyim. Kalmışam bu arvatların elinde. Eşit, denen ki kazanmağa bir şey kalmayıp. Ağlaya ağlaya git. Bunu elə gör, nə göstərir. Ondan sonra arvatların ikisi de senin o taraf bu tarafı ve geçip seni tumarlayacaklar. Ha? Yok ya ay keçer. Bu iş baş tutmaz. Niye? Yaxşısı budur. Ben baş götürüm gedim başka diyarlara. Hara gedəsən ay Kösan? Bilmirəm hara gedəcəm. Axır ki bu arvatların əlindən canım tutacaq. Belə gedib özümə üçüncü arvad alaram. Bəlkə bundan yaradım. İkisin ay bay olmuşsan, indi üçüncüsünü istəyirsən hələ. Mənə bax. Ax bu gün Novruz bayramdır. Elimizin ən əziz bayramıdır. Hə, bu gün Novruz bayramıdır. Doğrudan. Bəli. Bu gün elimizə, obamıza bahar gəlir. Ey bahar gəlir. Ay keçər. Hə. Deyəsən axı tapmışam. Deyirəm ki, bəlkə gedim bahar qızının yanına. Hə? Bütün eli obanı gəzərik, hamının bayramını təbrik eləyərik. Onlara xoş günlər, uzun ömür arzulayarıq. Hə, mən razı. Sən niyə razı olsan? Mən gedirəm, sənə nə olur? Bəyim, sən tək gedəsən? Yox. Mən də gedirəm sənlə. Yaxşı, ay keçər, gedək. Gedək bir yerdə bahar qızı ilə elimizin, obamızın bayramını təbrik eləyək. Onlara toy, bayram arzu eləyərik. Gedək, ay keçər. Novruz, Novruz, baharı, ay baharı. Sizi yalnız. Mən sizə pay gətirdim. Nurlu bir ay gətirdim. Qoyaq sevinsin el oba, çiçək açsın hər oba. Bu məhəbbət fəslində çiçək tutub əlində. Bir-birinizə and için yalnız düzlüyü seçin. Baxım sizə fərəhlə, bəzəyim eli çiçəklə. Bahar qızam, bahar qız. Koymaram sizi yalnız. Fikrim yaman karışıp, alım yamanca çaşıp. Ay keçer. Böyle Novruz, Novruz baharı, ay baharı. Güller, güller. Bizim bahar kızımız da buradadır. Selam ay bahar kızı. Böyle bayramın mübarek olsun. Sağ olun ay Kösa, sizinle böyle. He, deyirəm belki elimizin obamızın bayramını təbrik eləyək. He, ay keçer, ay bahar kızı. Böyle Novruz, Novruz baharı, ay baharı. Güller, güller nübara, ay nübara. Bahçamızda gül olsun, ay gül olsun. Gül olsun, bülbül olsun, ay gül olsun. Bal olmasın, ay keçer, neynək. Yağ olsun, evdəkilər sağ olsun, ay sağ olsun, hə? Akos Kösa gəlsənə, gəlib salam versənə, çömçəni doldursana, keçəli yola salsana. Bu Kösa hardan gəlib, qurtarıb dardan gəlib, yağ verin yağlamağa, bal verin ballamağa. Beş yumurta payımdır, olmaya almayam mən. Kurcunu yaxşı doldur, əli boşda qalmayasan. Qalmaram ağam, qalmaram. Keçəlin payın verin, belə bal verin, yağın verin. Mənim Kösam oynuyur, gör necə dincildiyir. Buna qulaq asanım, qulağı dincildiyir. Motal papaq başımda. Qələm oynar qaşımda, 155 yaşımda, gör nə cavandır Kösam. Mənim Kösam canlıdır, gözləri mərcanlıdır,
kosama el vurmayın, kosam içi canlıdır. Ay bəkər, azanı, ay azanı, doldur gətir qazanı, kosamı yola salın, balın verin, belə yağın verin. Necə dedi? A uyruğu, uyruğu, saqqalı it quyruğu, kosam bir oyun eylər, quzunu qoyun eylər, yığar bayram xonçasın, hər yerdə düyün eylər. Bu keçəllə danışır ay Bahar qızı, mən düyümü çoxdan eləmişəm. Eh, ay kosa, hamısı yalan, hamısı palan. Doğrudan da bu kosa çox yalancı adamdır, hər yerdə özünü igid kimi göstərir. Mən elə igidəm də ay keçəl. Hə, deməli deyirsən ki igidsən, onda gəl güləşək. Güləşək? Hə. Amma bir şərtlə. Nə şərtidir o? Uduzan ulaq olacaq. Nə? Ulaq? Hə. Hə, yaxşı, mən razı. Sən qocalmışıq, ay keçər, bu baş tutmayacaq. Deyirəm, bəlkə sözdən yarışaq. Görək sözdə kim qalib gələcək, mən hə? Mən razıyam. Mən də razı. Hə. Belə dad eyliyib öküz kimi bağırma, sözlə səni bağlayaram çığırma, bəlkə düşsən sən dayını çağırma. Bu mən, bu meydan, bu da sən de gəlsin. Bu mən, bu meydan, bu da sən de gəlsin. Bu mən, bu meydan, bu da sən de gəlsin. Bu meydan, bu da sən de gəlsin. Çırtma vurun nağara gəlsin dilə. Ay bərək Allah, belədir, bax belə. Qismət ola həmişə xoş gün elə. Mən yaxşıyam, sən necəsən, yaxşısan. Mən yaxşıyam, sən necəsən, yaxşısan. Nə tutmusan məni topa tüfəncə, gətirmişsən məni cəzanə təncə, çərənpərən deyib verirsən əncə. Mən yaxşıyam, sən necəsən, yaxşısan. Mən yaxşıyam, sən necəsən, yaxşısan. Bayrama gəlmişik, ay axmaq bura. Bizlər gərək hamıya meydan qura. Məndən əlvi üz. Əvvəla Azərbaycan xalqımızı bayram münasibətilə təbrik edirəm. Bizim ən gözəl bayramlarımızdan biridir Novruz bayramı. O cümlədən mən də çox sevirəm bu bayramı. Allahdan xalqımıza can sağlığı, uzun ömür, bol ruzu və əmin-amanlıq arzulayıram. Ay el sizin bayramınız mübarək. Ay el sizin bayramınız mübarək. Fındıq, fıstıq, şəkər, bura, paxlava. Əncir, üzüm hər bir dərdlərə dəva. Yeyək bu aldətə, biz əhsən deyək. Ay el sizin bayramınız mübarək. Belə tazə Novruz bayramınız mübarək. Sizin bayramınız belə mübarək olsun. Əziz dostlar, əziz tamaşaçılar. Deyirəm, bəlkə gözəl bir musiqi gəlsin. Bahar qızımızla, keçəllə bir yerdə rəqs eləyək. Ceylan, ara ceylanıdır, tam aşkadır güzel.
deyirəm ki, ay Bahar qızı, bu il mən evlənməyəcəm. Bu il bizim Keçəli evləndirəcəm. Hə, Keçəl? Hər il sənə bir Bahar qızı tapıram, hər il sənə bir qız tapıram. Amma sənin bütün qızların əlindən qaçır, bilmirəm niyə. Ay Kosa, qızlar məndən qaçmır. Hə? Mən qızlardan qaçıram. Niyə, ay Keçəl? Elektrik alamıram heç birini. Nə elektrik, ay Keçəl? Elektrik ala bilmirsən, yox he. Sənin bu daz başıva görə heç bir qız sənə gəlmir. Deyirəm, bəlkə bu il səni evləndir. Ay Bahar qızı, bəlkə bu il səninlə Keçəlin toyunu eləyək, hə? Həm toy eləyək, həm də ki bayram eləyək. Mən razıyam, mən razıyam. Gəl görək hələ Bahar qızı razıdır, həm Bahar qızı. Razı salacam, naz eləyəcəm. Razı salacam, mən rahat olma. Hə, deyirəm, bugün iki qat bayram olacaq belə Kosa üçün. Nə olsun, bir arvadlardan ayrılmışam. Əsas odur, toy bayram olacaq. Hə, ay Kosa, belə xoşbəxt ol. Bayramımız mübarək olsun bir daha, əziz qonaqlar. Təşəkkür edirik. Biz kümə gözlədiyimiz bayadandır biz anonsunu da edirdik ki, Kosamız, Keçəlimiz gəlsin. Gəldi, heç mənə imkan vermədi də mən də danışım. Amma yaxşı oldu, biraz da istirahat etmiş oldum həmçinin. Təşəkkür edirik. Sona qədər bax, bizi belə dəstəkləyirsiniz. Bax, bizim həm sağımızdasınız, həm solumuzdasınız. Bizi ruhlandıran sizlərsiniz. Əziz sakinlərimiz və bura toplaşan şəxslərimiz, bir daha yenicə bu AFAQ-a gəlmişsinizsə, bizə qoşulmuşsunuzsa bayramımızı təbrik edirik. Xoş günlər arzu edirik və bu bahar gəlişi hər bir ailəyə bahar təravəti bəxş etsin. Süfrələriniz ruzlu, bərəkətli olsun deyirik, bolluq, əmin-əmağlıq olsun deyirik. Və təbii ki, ən böyük arzumuz nə ola bilər? Hər bir evdə ailə səadəti olsun, xoş günlər, gülüb, danışmaq olsun, can deyib, can işidəsiz deyirik və hər bir Azərbaycanlının isə bir istəyi var. O istək nədən ibarətdir? O istək isə biz bunu böyük fəxrlə, böyük bir istəklə deyirik ki, arzu edirik ki, gələn il biz Novruzumuzu, o gözəl bayramımızı, təravətimizi səfalı məkanımız olan, hazırda işğal altında olan torpaqlarımızda qeyd edək, Qarabağımızda qeyd edək. Və o gözəl bayram baharını qeyd edək və bunu hər birimiz arzu edirik təbii ki. Və bizim konsertimiz AFAQ-da Bahar Gəldir adlı konsertimiz də davam etməkdədir. Və biz öz axarımızla davam edirik bayram əhval ruhiyyəli bir konsertimizdə. Təbii ki, növbəti ifaçı dostumuzu dəvət edək. Sevilən müğənimiz Zəki Nəvizadə gəlir alqışlarınızla. Rüfət mənim, çox sağ olun, təşəkkür edirəm. Təşəkkür edirəm, xoş gəlmişsiniz, bayramınız mübarək. Hər vaxtınız xeyir olsun, hamınızı xoş gördük bu gözəl gündə. Mən Rüfət müəllimə təşəkkür edirəm dəvətiniz üçün və bütün Azərbaycanımızı təbrik edirəm bayram münasibəti ilə. Təşəkkür edirəm. Çox sağ olun, gəlsin gözəl musiqimiz. Güzel la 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 la.
Minnətdarıq Zəki müəllim. Çox sağ olun və bizi təbrik edənlər sırasında Zəki Nəmizadə də vardı. Öz minnətdarlığımızı bildiririk və bizim isə konsertimiz davam etməkdədir. Bura xeyli müğənni dostlarımız gəlib. Ona görə onları gözlətməkdir. Ardardıca ifalara yer verəcəyik. Kösa keçərsə bizim yanımızdadır. Hər vaxt onları görmə imkanınız olacaq. Amma unutmayın ki, mən bir də əlavə edim. Bizim birazdan yarışmamız da olacaq. Yarışmanın qaliblərini isə təbii ki, mükafat da gözləyir. Və odur, biraz səbir edin yarışmamızı da və suallar əsasında yarışmanın qalibi olmaq imkanını da qazanmış olun. Hər birinizə arpaqda bir daha salamlayırıq, bayramımız mübarək olsun deyirik. İndi söz musiqinin təbii ki, amma burada indi hazırda muğam üçlü yer alacaq və bizim birisi ki, muğam bizim qədim musiqimizdir, sevilən, biz hər zaman bu muğamdan fərq etməli, övünməli, o da ki, biz konsertimizdə muğamına da yer vermişik. Deməli, kimlər var burada? Muğam ifaçısı Arif İsmailoğlu. Mən bir daha bütün Azərbaycan xalqını bu gözəl bayram münasibəti ilə ürəkdən təbrik edirəm. Arzu edirəm, beləcə bayramlarımız həmişə daima olsun və belə gözəl bayramlarımızı Doğma Qarabağımızda keçək, elimizin hər bir nöqtəsində keçək. Bir daha sizləri də təbrik edirəm, bütün Azərbaycan xalqını təbrik edirəm. Bayramımız mübarək olsun. Kamançada Elmir Elnur Salahov. Xalqımıza bərəkətli yeni il arzu edirəm. İnşallah bu il onlar üçün uğurlu, düşərli olsun. Ruzulu, bərəkətli olsun. Belə deyək. Yerimizin hər günü beləncə bayram əhval rüyasında keçsin inşallah. Canan həvəs eylə, aşıq olan əsla ya
yaşamak can həvəsiyle Can tərkini qıb eşk edəcək nalan həvəsiyle Aşık olan əsla yaşamak can həvəsiyle Bayramda minaya aparırlar quzu qurban Bayramda minaya aparırlar Mən bu bayram münasibətiylə bütün Azərbaycan xalqını ürəkdən arzusunu təbrik edirəm, ürəkdən təbrik edirəm. Qoy bütün xoş günlər bizim Azərbaycan xalqımıza qismət olsun. Bol ruzu bərəkət arzu edirəm bütün Azərbaycan xalqına. Süleyman həvəsiyle Dünya duracak yer deyil Axır da fənadır Ağır yaşamaz mülkü Süleyman həvəsiyle Dərdinlə vüqar özgəyə heç vaxt ağız açmaz Dərdinlə vüqar özgəyə heç vaxt ağız açmaz Hafta bir güzel konser keçirilir. Mən bütün Azərbaycan xalqını ürəkdən təbrik edirəm. Hər ailədə ruzu bərəkət arzu edirəm. Xalqımıza əmin-amanlıq arzu edirəm. Və arzu edirəm ki, gün o gün olsun, Qarabağda biz qeyd edəyək bu bayramı. Gönüller bülbüller
yaşasın. Dünya merdər dünyasıdır, hər əllərimi yaşasın. Sinəsini tufanlara gərələrimi yaşasın. Sinəsini tufanlara gərələrimi yaşasın. Nə gözəldir dağdırır, bulav kimi gözlər durur. Kimi gözlerdir insanlara hayat nuru verenlerimi yaşasın. İnsanlara hayat nuru verenlerimi yaşasın. Öz adı var her yanında, yakşılığında, yamanında. Öz adı var her yanında, yakşılığında, yamanında. Her bir kesim her bir kesin öz donunda görenlerimi yaşasın. El tanınar çör eyle, torpağ gülü siz eyle. Nebzi kaldın üreyle, vuranlarımı yaşasın. Nebzi kaldın üreyle, vuranlarımı yaşasın. Çanılır gülür beşiğinde, öz evinde yeşiğinde. Çanılır gülür beşiğinde, öz evinde yeşiğinde. Həqiqətin keşiyində duranlarımı yaşasın. Həqiqətin keşiyində duranlarımı yaşasın. Öz adı var her yanında, yaxşılığında, yamanında. Her bir kesin öz donunda görenlerimi yaşasın.
hava da görürsünüz ki artık baharın ilk günlerini soyuq, istiye isti, serinli bir havaya karışıb ve bu günler aslında baharı təcəssüm etdirir. Biz bu hava görəndə, biləndə, hissedəndə biz baharın gəlişini biz hiss etmiş oluruq. Çünkü dəyişən hava, dəyişən fəsil, dəyişən iqlimdir. Ama tabii ki bizim özümüzün isə bu her bir fəsildə özümüzün xoş günümüzü keçirmək üçün dualar edək, xoş günümüzü keçirmək üçün daim mehriban olaq və daim çalışaq ki, çalışmaq da əslində hər birimizin bolluğa, düzlüyə, ədalətə aparır və hər birinizə də haqla çalışaraq o bayramımızı xoş əhval-ruhiyyə ilə keçirməyə hazırlayırıq. Bu bayram hər birimizindir. Bu bayram hər bir Azərbaycanlınındır. Süfrələrinizdə daima Novruz təravəti olsun. Süfrələriniz ruzlu olsun ki, siz də hər bir kəsə aslan qapına siz rahatla, baş ucalığıca siz insanları qəbul edib, qonaq qəbul edib, bayram günlərində qonaqlı qaralasız deyirik. Və daha bir musiqi qonağımız gəlir və bu xanım müğənnidir. Xanım müğənnimiz bizi və hər birinizi sayaraq, bizlərə hörmət edərək bu bayram günündə tarixi bir günə qovuşmaq üçün və bu günü yaddaşlara əkk etmək üçün bugün bizimlədir. Mən böyük məmnuniyyətlə xanım ifaçı, sevilən ifaçı Həyat Həsənzadəni sizdən alqışlarınızla dəvət edirik. Buyursun. Təşəkkür edirəm. Hər vaxtınız xeyir olsun əziz qonaqlarımız. Təbrik edirəm bizim bu gözəl bayramımızdır, gözəl günümüzdür. Ən gözəl bayramlarımızdan biri de Novruz bayramdır. Allahdan sizlərə can sağlığı, bol ruzu və sülh əmin amanlıq arzulayıram. Mahnımız gəlsin. Ваша честь, мои родные, это тост. Пусть сияет ваша радость выше звезд. Дай Бог жить вам без печали и тревог. Пусть ведут нас счастье тысячи дорог. Вместе с нами жить открыто и светло. И дарить соседям дружбу и тепло. В час тревожной руку помощи подать. И друзьям ошибки прошлые прощать. Не медлитесь, ведь и летит каждый час. Мы живем на свете этом только раз. Удивляйтесь и влюбляйтесь без конца. И любовью озаряйте нам сердца. Раз, два, три, четыре. Выше рук и плечи шире. Дай Бог счастья вам вновь и вновь. Пять, шесть, семь, восемь. Улыбнитесь, очень просим. Бога в каске пьем за любовь. Раз, два, три, четыре. Выше руки, плечи шире. Дай Бог счастья вам вновь и вновь. Пять, шесть, семь, восемь. Улыбнитесь, очень просим. Пока в каске пел за любовь. Мчатся годы, уплывает как вода. Жизнь прекрасна, но ужасно коротка. Не дети не скрывают чувств своих. Полюбите, братья, нежит и большой. Пейте ласковое крепкое вино. Солнце всех небо собя всех одно. И со мной пойте песенку мою. Обнимаю и целую и люблю. Медлитесь, веселитесь каждый час. Мы живем на свете этом только раз. Удивляйтесь и влюбляйтесь без конца. И любовью озарайте нам сердца. Раз, два, три, четыре. Выше руки, плечи шире. Дай Бог счастья вам вновь и вновь. Пять, шесть, семь, восемь. Улыбнитесь, очень просим. Пока в каске пьем за любовь. Раз, два, три, четыре. Выше руки, плечи шире. Дай Бог счастья вам вновь и вновь. Пять, шесть, семь, восемь. Улыбнитесь, очень просим. Пока в каске пьем за любовь. Четыре, выше руки, плечи шире. Дай Бог счастья вам вновь и вновь. Пять, шесть, семь, восемь. Улыбнитесь, очень просим. Пока в каске пел за любовь. Раз, два, три,
çıtırış, ışırıl gibi çişir, dayı şahsı var, no film var. Kaç şesim vasın, ulubiliciz, oçim prosim, Agafkaski pion za ljuboj. Agafkaski pion za ljuboj. Агавкаски пьем за любовь. Teşekkür ederim. Minnettarım. Çok sağ olun. Çok sağ olun. Sağ olun. Bir daha tebrik ederim. Bayramımızdan mübarek olsun deyirik. Ve bizim tebrikçi şenliğimiz devam etmektedir. Bizi birazdan yarışma edirik. Kısa her birinizi ben bu parkın etrafında toplayıram. Gəlin, kənarda olanlar da eşitsinler. Çünkü yarışmamıza artık start veririk. Ve yarışmada siz galip olup hediye kazanabilirsiniz. Menden yok. Kösayla keçəlimizden. Bayağıdan kaçmışlar. Soyuq onları aparmışdı. Çok bize bahar teravet getirdi. Tabii ki bir zarafatdır. Ama indi onların təqdimatında güzel bir yarışmanı izleyeceksiniz. Ama yarışmanın qaliblərini isə bizim Azərbaycanda da bu şirkət çox seviləndir. Həm gördüyü işlərlə, həm gördükləri keyfiyyət baxımından ayrıcılıqdan hədiyələr gözləyir həmin yarışmanın qaliblərini. Və onun üçün də hazırda ayrıcılığın pərakəndə sektor üzrə müdürü Cavad Süleymanov bizim yanımızdadır. Alqışlarınızla dəvət edək, onun da fikirlərini və bayram təbriklərini əldə etmiş olaq. Buyurun. Çox sağ olun, təşəkkür edirik. Biz də bugünkü gündə bu tədbirə dəvət eləmişsiniz. Biz də Arçelik Azərbaycan şirkəti olaraq qarşıdan gələn bayram münasibəti ilə bütün Azərbaycan xalqını səmimi qəlbdən təbrik edirik və onlara evlərində bol ruzu bərəkət arzu edirik. Arçelik Azərbaycan şirkəti olaraq hal-hazırda 20 ilə yaxındır ki, Azərbaycanda sizlərə xidmət göstərməkdən şərəf duyuruq. Bildirmək istəyirəm ki, hal-hazırda şirkətimiz Azərbaycanın baş şəhərində və Azərbaycanın bütün nöqtələrində pərəkəndə sektoru olaraq sizlərə xidmət göstərməkdədir. Hal-hazırda Novruz bayramı münasibəti ilə 18-28 mart aralığında bütün müştərilərimizə hər ikinci məhsula 50% endirim edirik. Sizləri də dəvət edirik, gəlin mağazamıza bu fürsətdən yararlanın. Çox sağ olun, təşəkkür edirik. Sağ olun. Çox sağ olun, Cavad müəllim. Minnətdarıq, sizlərə də işlərinizdə uğurlar, bütün kollektivinizin bayramını təbrik edirik. Xalqıma arzum odur ki, Allah xalqıma can sağlığı versin, çoxlu ruzu, bərəkət, müharibə olmasın ölkəmizdə, sülh olsun, əminəmanlıq olsun. Xalqıma ancaq bunu arzulaya bilərəm. Ən gözəli də budur. Yarışmamızı biz başlayırıq. Görək kösalımız və kəsəmimiz hazırdır mı? Necədir vəziyyət? Xoş gördük sizləri. Xoş gördük bir daha. Deyirəm, bəlkə tamaşaçılara yaxın yanaq suallarımızı orada verək. Təbii ki, suallarınız hazırdır mı? Suallar hazırdır. Bayaqdan haradaydınız, hara getmişdiniz? Bayaqdan getmişdik ki, Bahar qızı ilə keçənin işini həll eləyə. Ancaq deyirəm ki, bu keçər, elə bu daz başına görə bütün qızlar nə tərəfə qaçırıbsa, bu Bahar qızı qaçdı. Yaratmaz olurdu. Yaratmaz oldu. Qaldı yenə üstümdə, neynə, gələn bir şey. 2017-də qaldı. Hə, bir şey. İnşallah. Başlayaq onda yarışmamıza. Hə. Səbir arzulayıram. Mən Qazaxıstandan gəlmişəm. Qazaxıstanda yaşayan Azərbaycanlıların adından, bütün millətimizin adından Azərbaycanımızın gözəl bayramını təbrik edirəm. Suallar verəcəklər. Çoxsa gedirik, keçəl düşür bunun arxasıca. Ay keçəl. Suallarımız daha asan da olsun ki, biraz. Bəli. Qonaqlarımız əlboş getməsin də. Əlbəttə, biz istəyirik arçelikdən hədiyələri qazansınlar. Birinci suallarımızı, birinci sualımızı bu gözəl xanıma veririk. Verin, gözəl verin. Xanıma verir, suallarımız asan da olur. Sualları asan edin. Zəhmət olmasa. Adınızı təqdim edin. Kəmalə xanım. Kəmalə xanım. Kəmalə xanım, suallarımızı yenidirəm. Çox çətin olmayacaq. Birinci sualımız. Bizim 4 çərşənbəmiz var. Novruz bayramından əvvəl qeyd olunacaq 4 çərşənbə. Hə, onların adlarını çəkirsiniz. Ancaq sırayla. Bir-bir sırayla. Bir dəqiqə. Birinci. Dəlbədəl bilmirəm. Su, o, torpaq, ye. Bir daha alın. Leyla. Gəl sizdən soracaq. Sizin adınız nədir? Yox, yaxşı. Hə, burada bir gözəl xanımımız var, ondan soruşaq. Adınızı təqdim edin. Salam, olar. Hə, buyur. Lalə. Lalə xanım, Lalə xanım. Sualın cavabı? Su, od, yel, torpaq. Bravo, bravo. Alqışlayaq bizim tamaşaçımızı. Hə, sən get səhniyə bizim hədiyələrimizi almağa.
Gəlsinlər, qalib gələnlər gəlsinlər hədiyələrini götürməyə. Qalib gələnlərimizi səhniyə dəvət edirik və kimdir qalibimiz? Daha bir sual. Keçəlimiz gətirsin. Bizim balamıza hədiyəni versin. Leyla xanım, hədiyələrdən birini təqdim edin. Artelikdən olan hədiyənin birini. Təqdim etmiş olun. Daha bir hədiyəmizi təqdim etmək üçün keçəl yaxın yolu qoydu. Tamaşaçımıza yaxınlaşırıq. Ay Köstə, sən nə çəkirsən? Keçəl yaxın yolu qoydu, getdi dünyanın fırlanıb gələcək bura. Ay Keçəl, hoy! Ay Keçəl, gəlsin. Bu taptım, Keçəli taptım, taptım. Hə, tapdıq. Hə, mən de. Keçəl, hara getmişdin? Dünyanı fırlamısan. Balam, özü təqdim edin. Lalə. Sualın cavabını düz tapdın. Maşallah, Novruzdan, bayramımızdan xəbərdarsan. Bəli. Təbrikin var mı bizim xalqımızı və bizi hər birimizi təbrik edirsən bayram münasibəti? Bəli, hər kəsin bayramı mübarək. Çərşənbəni necə keçirdiniz, ilə axırı çərşənbəni? Yaxşı. Gəzdiniz, yoxsa evdə oldunuz? Evdə. Evdə keçirdiniz. Yeməklər, ruzi bərəkət, bəh-bəh. Nuşucanız olsun, bayramımızı təbrik edirik və artilikdən bu gözəl fen sizindir. Sağ olun. Minnətdarıq, çox sağ olun. Və mən yenidən... Ay Keçəl! Keçəli gözləyirəm. Abi bəyinə gəl görüm. Sualın cavabını görək kim tapacaq. Fəal işləş edin. Artistlikdən hədiyələr sizin olsun deyirik. Daha bir tamaşaçımıza yaxınlaşmışıq. Adını təqdim elə zəhmət olmasa buyurun. Nafilə. Nafilə xanım. Nafilə xanım. Bizim sualımız belədir. Növbəti sualımız. Bizim bayramda Kosa və Keçəl olur. Onların rəmzi mənası. Kosa nəyi rəmzi, nəyi təmsil edir və bizim bu keçəlimi təmsil edir. Kosa su təmsil edir, keçəl isə yazı rəmzidir, bayram. Afərin, afərin. Təşəkkür edirik. Sizi də alaq səhnəmizə. Ay Keçəl, apar xanımı səhnəyə təqdim eləsin hədiyəsini. Və daha bir tamaşaçımıza, daha bir qonaqlarımıza yaxınlaşırıq. Xanımımıza zəhmət olmasa. Keçəl, yenə dünyanın fırlanıb xanımı əziyyət vermə. Ay Keçəl. Sən nə çəkirsən, ay Kosa? Mən ondan... Dad bu keçəlin əlindən, dad. Bir saat dözəmmərəm ona. Döyərəm. Bəlkə hədiyəmiz təqdim olana qədər daha bir sualımızı təqdim eləyək. Sualı verin. Ola bilsin kimsə cavab tapa bilməsin, o biri masaya yaxınlaş. Demək, yaxınlaşdıq bu gözəl ağ birçək anamıza və təqdim olsun. Dedim axı, ay anam, ay nənəm. Suallarımız asan da olacaq ki, bizi, sizin kimi gözəl insanlara hədiyələrimizi verə bilək. Təqdim edin özü zəhmət olmasa. Fəridə. Fəridə xanım, Fəridə anamız. Fəridə anamız, sizə belə bir sual gəlir. O hansı gündür ki, gecə ilə gündüz bərabərləşir? Gecə ilə. 20 mart. Keçəl, gətir bizim qalibimizi bura. Ayın 20-sindən 21-nə keçən gecə. Bəli. Ay Keçəl. Bərabərləşir. Afərin, alqışlayaq bizim gözəl anamızı. Fərdə anamızı alqışlayaq, amma Fərdə anamızı gətirməyin. Çox xahiş edirəm, gətirməyin. Biz hədiyəni özümüz təqdim edəcəyik. Hədiyəmizi təqdim edirik anamıza. Bəli. Qoy ikinci qalibimizi. Biz istəyirik ki, bizim gözəl anamız da hədiyəsiz qalmasın. Xahiş edirəm, gəl bura. Bir daha sizin hamınızın bayramınız mübarək olsun. Sağ olun, özü bir daha təqdim edin. Uzun ömür, can sağlığı, firavan həyat arzu eləyirik. Kosa, dayan, Kosa, dayan, ay Kosa, sonra Kosa başladı. Buyurun, özü təqdim edin. Nafilə. Xanım, təbrik edirik. Arzularınız var mı bayram münasibəti ilə? Azərbaycan xalqını Novruz bayramı münasibəti ilə təbrik edirik. Çox sağ olun və düzgün sualın cavabında sizə artilikdən daha bir hədiyəmiz var. Təşəkkürlər, minnətdarıq. Kosa, bir hədiyəni də Fərdə anamızın aparın. Artistlikdən daha bir hədiyən də aparın və getməyin. Kosa Keçəl uzağa getməyin, çünki daha bir sənətçi dostumuzu dəvət eləyək və Rubailin də yanında olun. Rubail Əzimov gəlir. Alqışlarınızla onun gözəl bir ifasını dinləmək imkanınız var. Bayramınız mübarək olsun bir daha. Hər vaxtınız xeyir olsun, bayramımızı ürəkdən təbrik edirik. Arzu edirik, hər günümüz belə bayram əhval ruhiyyəsində olsun inşallah. Neçə belə gözəl bayramı sağlamçılıqla, necə deyərlər, ruzi ilə, bərəkətlə qarşılayaq. Gəlsin mahnımız.
akşamlarında köyden mehabet yağar. Bayram akşamlarında köyden mehabet yağar. Bayram akşamlarında köyden mehabet yağar. Bayram akşamlarında nağme olur dalgana. Kış dönüp olar bahar. Nağme olur dalgana. Dönüp olar bahar, gözlere sevinç dolar. Bayram akşamlarında gözlere sevinç dolar. Bayram akşamlarında yalgızları al giyer el kızları. Görmezsen yalgızları al giyer el kızları. Lale kimi kızarar bayram akşamlarında. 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 Her taraf ışık olar, başka yar aşık olar. Her taraf ışık olar, başka yar aşık olar. Göy yere aşık olar bayram akşamlarında. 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 Gözlere sevinç dolar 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 bayram akşamlarında. Göy yere aşık olar bayram akşamlarında. Göy yere aşık olar bayram akşamlarında. Çok sağ olun, bayramınız mübarek. Minnettarıq, çok sağ olun Rubaya kardeşimiz. Kösağı keçel burada olsun, çünkü daha bir müğənni dostumuz gəlir. Bayağıdan bizi gözləyir, bayağıdan sizləri gözləyir. Alqışlarınızla xanım ifaçısı Aynur Nəviyeva. Eşk olsun Azərbaycan xalqı, hər birinizin bayramınızın mübarək olsun deyirik. Gözəl mahnılar sizlərin şərəfinə gəlir. Rəqslərimizə davam edirik, əz qonaqlarımız bravo deyirik. Tarihim var benim, elim var. Benim şairim var, benim dinim var. Benim şairim var, benim dinim var. Babam yurduna öz evladıyam ben. Ebedin ehmel sen sevimli vetem. Ebedin ehmel sen sevimli vetem. Canım nefesim canım.
bugünüm. Ne kadar faciem toyum düğünüm. Ne kadar faciem toyum düğünüm. Otlar evladıyam bu ele bağlı. Ben otlar kızıyam bu ele bağlı. Ben otlar kızıyam bu ele bağlı. Olsun diri sizleri bir daha yüreğinden tebrik ederim. Göz bahtımı seslendirmek isterim sizlerin şerefine. Gül, hem yüzünüz gülsün Ezgi'ler. Gel, gel, gel sen hayal.
gel hem hayal. Gül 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 azizim, gül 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 sevgilim. Gel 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 çiçeğim, gel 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 hem hayal. Gel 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 hem hayal. Təşəkkür edirik, minnətdarıq. Anıqam, çox sağ olun. Keçəlsən də əziyyət çəkdin, təşəkkür edirəm, çox sağ olasan. Mən indi bura keçəlsən də gələ, bax, balamızı, kosamızın soyuğu oldu, getdi. Tərək elədi bizi. Balamız məndən bir xahiş elədi. Mən də belə balanın sözünü yerə salıram, ailə balamızı deməyən bir şeiri oxumaq istəyirəm. Biz də şərait elədək, nə olar ki, bayram günüdür. Necəsən? Buyur. Oxumağı, yazmağı əlifba kitabından 32 hərifdən düzəldirəm sözləri. Anam baxır sevincdən, gülümsəyir gözləri. Maşallah, alqışlarınız balaya. Anam şeirini istədi və bizim anaya aid çox şeirlər var, çox sözlər var, çox mahnılar var. Onun birində bizim ailə balamını səsləndirdi. Çox sağ ol, ailə, minnətdarıq. Sağ olasan. Kösa ilə keçər səni yola salsınlar. Minnətdarıq. Və Ayla balamızın gözəl ana şeirindən sonra bir ifamız da gəlsin. Bizim Ah Bağda Bahar Gəlir adlı konsertimiz isə davam etməkdədir. Yenicə bizə qoşulanlar, Ah Bağda təşrif buyuranlar. Hər birinizi bir daha salamlayıram. Ayrı-ayrılıqda. Bax, bizdən sağ tərəfdə olanlar, üzbəyəz masalarda eləşənlər, sol tərəfdə eləşənlər, böyüklü kiçili, hər kəsə salamlayırıq. Çox sağ olun ki, öz diqqətinizi bizdən əsirgəmirsiniz. Bu küləkli havada, bahar tərəfətli bir gündə bizim yanımızdasınız. Minnətdarıq, bayramımızda təbrik edirik. Ruzi bərəkət, bolluq arzu edirik. Gəlir bizim gözəl ifaçımız, dostum, qurban qardaşımız, Qurban Nəzarov gəlir. Onun bir manısını mən istəyirəm. Xahiş edəcəm ondan, amma gəlsin ilk öncə. Qurban Nəzarov gəlir alqışlarınızla. Al mikrofonun Qurban. Hoş gördük səni. Bayramın barək olsun. Hoş gördük mənəz qardaşım, dostum. Çox sağ ol. Necəsən qardaş? Rüfət qardaşım. Sizi təbrik edirəm. Çox sağ olun. Başda Tofiq müəllim olmaqla hər birinizi təbrik edirəm. Azərbaycan xalqını təbrik edirəm. Bu qonaqlarımızı Novruz bayramı münasibəti ilə ürəkdən təbrik edirəm. Allah gələn günlərinizi xeyirli eləsin, ruzulu eləsin, bərəkətli eləsin. Və mən arzu edirəm ki, gün o gün olsun ki, Qarabağda qeyd edək. İnşallah. Bu gözəl bayramı. İnşallah, böyük arzudur, hər bir kəsin arzusudur. Və Qurbandan bir xahiş edəcəm, ifalarının birini. Mənim çox sevdiyim bir ifa var. Təbii ki, hər bir bölgə bizə əzizdir. Mən bütün Azərbaycanın bütün bölgələrini çox istəyirəm və çox da gəzmişəm. O bölgələrdən biri də Lənkərandır. Xan Lənkəran manısı var, onu da səndən rica edəcəm. Gözüm üstə. Buyurun. Bayramda xalqımıza uzun ömür, can sağlığı, firavan həyat arzulayırıq. Ruzi, bol ruzili, bərəkətli olsun bu ilimiz inşallah. Dokuz iqlimli səfalı, cənub diyarım, səni cənnət deyə sevdim. Dövləti var, miqolaq, pərbər adlanan. Əzizlən karan, gülər üz, səmimi insan, hamı mihriban. O qədər gözəlliyin var, o gözəllik sənə azdı. Bu şirin nəğməli şeiri sənə qəlbin özü yazdı. Adın əzbərdi dilimdə, xan Lənkəran, mənə doğmasan əzizsən. Can Lənkəran, ana yurdum, öz diyarım, doğma məkanım, səni hər kəs belə tanıyır. Xan Lənkəran, adın əzbərdi dilimdə, xan Lənkəran, mənə doğmasan əzizsən. Can Lənkəran, ana yurdum, öz diyarım, doğma məkanım, səni hər kəs belə tanıyır. Xan Lənkəran. Thank you.
mənzərə dağlar Bir yanın dəniz təbiyyət səndə göz açmış Saf və tərtəmiz xəzərlə qovuşur çaylar Güzəl qulaqlar səndən ayrılmaq istəmir Gələn qulaqlar Əstiksə sərin küləklər canlanır səndə təbiyyət Sənə məxsuslu gözəllik döyünür səndə ürəklər Adın əzbərdi dilimdə Xan mən karan mənə doğmasan əzizsən Can mən karan ana yurdum öz diyarım Doğma məkanım səni hər kəs belə tanıyır Xan mən karan Adın əzbərdi dilimdə Xan mən karan mənə doğmasan əzizsən Can mən karan ana yurdum öz diyarım Doğma məkanım səni hər kəs belə tanıyır Xan məkanım Çox yiğidlər yetirmisən Sən hər zaman vətənin sevdi çox oğlum Oldu qəhrəman Həzi Aslanov şöhrətin Dünya tanıyır bu millətin qüdrətin Dünya tanıyır Doğmadır lelik masallı yardımlı Astaramız var, üç rəyli bayrağımız var Üstündə ay paramız var Adın əzbərdi dilimdə Xan mən karan mənə doğmasan əzizsən Can mən karan ana yurdum öz diyarım Doğma məkanım səni hər kəs belə tanıyır Xan mən karan adın əzbərdi dilimdə Xan mən karan mənə doğmasan əzizsən Can mən karan ana yurdum öz diyarım Doğma məkanım səni hər kəs belə tanıyır Xan mən karan adın əzbərdi dilimdə Xan mən karan mənə doğmasan əzizsən Can mən karan ana yurdum öz diyarım Doğma məkanım səni hər kəs belə tanıyır Xan mən karan adın əzbərdi dilimdə Xan mən karan mənə doğmasan əzizsən Can mən karan ana yurdum öz diyarım Doğma məkanım səni hər kəs belə tanıyır Xan mən karan Sensiz Ürək təkliyə dərd qəm yeməyə razılaşıb sensiz Mənə sənin qəmin, mənə sənsizlik doğmalaşıb sensiz Amma mənim üçün sən yadlaşmış insanlar kimisən Mənə sənin qəmin, mənə sənsizlik doğmalaşıb sensiz Amma mənim üçün sən yadlaşmış insanlar kimisən Sən sevdiyinə xəyanət eləyən cananlar kimisən Sən xəyanətə öyrən gəlisən şeytanlar kimisən Vurmusan ürəyimdən mən zalım yaşayıram ölməmişəm Cəsarətli ol yıxılma ürəyim aslanlar kimisən Sən sevdiyinə xəyanət eləyən cananlar kimisən Sən xəyanətə öyrən gəlisən şeytanlar kimisən Vurmusan ürəyimdən məni zalım yaşayıram ölməmişəm Cəsarətli ol yıxılma ürəyim aslanlar kimisən İhtiyacım çoxdur Səni ürəyimdən silməyə artıq zaman çatıb vaxtdır
Bir itibarsan, insafsızsan, başkadın yoktu. Güle güle küreğimden zerbe vuran düşmanlar kimse. Bir itibarsan, insafsızsan, başkadın yoktu. Güle güle küreğimden zerbe vuran düşmanlar kimse. Sen sevdiğine hıyanet eden cananlar kimsen? Sen hıyanete öğren gelsen şeytanlar kimsen? Vurmusan yüreğimden beni zalim yaşayran ölmemişem. Cesaretli ol yıkılma yüreğim aslanlar kimsen? Sen sevdiğine hıyanet eden cananlar kimsen? Sen hıyanete öğren gelsen şeytanlar kimsen? Vurmusan yüreğimden beni zalim yaşayram ölmemişem. Cesaretli ol yıkılma yüreğim aslanlar kimsen. Sen sevdiğine hıyanet eden cananlar kimsen? Sen hıyanete öğren gelsen şeytanlar kimsen? Vurmusan yüreğimden beni zalim yaşayran ölmemişem. Cesaretli ol yıkılma yüreğim aslanlar kimsen? Sen sevdiğine hıyanet eden cananlar kimsen? Sen hıyanete öğren gelsen şeytanlar kimsen? Vurmusan yüreğimden beni zalim yaşayran ölmemişem. Cesaretli ol yıkılma yüreğim aslanlar kimsen? Bir. Qurban təşəkkür edirəm, minnətdaram, çox sağ ol. Məhz gözəl ifalara görə Kosa keçəl bizim yanımızda. Dərdimiz yox, sərimiz yox. Gözəl baharı qeyd edirik. Nə dərdin var sənin? Bahar qızı almır mənim üçün. O getdi artıq gələn ilə. Getdi, sən yarıtmadın. Daha bir ifamız gəlsin. Daha bir ifa sizləri gözləyir. Şadi gəlir, Şadi Səhrat qızı. Sizlərin alqışlarınızla gözəl bir ifada onunla eşidəcəksiniz. Hələ bizim konsertimiz də davam etməkdədir. Xoş gəldiniz. Bayramınız mübarək olsun, əziz xalqım. Sizi təbrik eləyirəm. Min belə bayramlara çıxasınız. Xalqımıza bayramda arzularınız. Xalqımızı təbrik eləyirik Novruz bayramı münasibətilə. Xalqımıza can sağlığı arzulayırıq. Bol ruzu bərəkət arzulayırıq. Xalqımız hər zaman gözəl qalsınlar. Aşık sanmışam, sen de beni sanmışsan. Benim kimi eşk oduna, sen de demi sanmışsan. Gözlemişem gelmem sen, menden nişanlanmışam. Gözlemişem gelmem sen, menden nişanlanmışam. Bilmirdim, bileydim, ne bileydim, bileydim. Bilmirdim, bileydim, ne bileydim. Gözlemişem gelmem sen, menden nişanlanmışam.
Təşəkkür edirik. Çox sağ olun. Səsinizə qüvvət deyirik və bayramınızı da təbrik edirik. Vaxt itirmədən daha bir ifaçını sizin diqqətinizə çatdırmaq istəyirəm. O ifaçı dostumuz da xanım müğənnimizdir. Çox gözlətməyək. Dəvət edək, o da gəlsin. Sizləri öz ifaları ilə təbrik etsin. Nailə İmran qızı. Buyursun. Hoş gəlmişsiniz deyirik. Bayramınız mübarək olsun. Çox sağ olun, əziz xalqımız. Novruz bayramınız mübarək. Buyurun. Yaşasın Azərbaycan, bir alqışınız gəlsin. Çox sağ olun Nailə xanım. Təşəkkür edirik. Və yaşa mənim xalqım dedi. Və bizim bayram əhval-ruhiyyəli konsertimiz davam etməkdədir. Biz bu günü özümüz üçün çox əlamətdar bir günlər sırasında qeyd etdik. Və sizlər də bu günü yaşadınız. Bu gün də artıq hər birimizin, Ağ Parkında, bizlərində, bizli, sizli hər kəsin xatirində bu gündə qalacaq. Bilirsiniz ki, biz daima Ağ Park olaraq daima sizlərə gözəl konsertlər bayramlarımızda təqdim edirik və
Və sizləri də tək buraxmırıq və sizlərin də xoş günlərinizi keçirmək üçün əlimizdən nə gəlirsə edirik. Və bizə çəklikdə göstərdik, köməkliyə görə bizim komandamsa AF TV-yə öz dərin təşəkkürümüzü bildiririk. Sağ olsunlar, bu soyuqlu, istili havada bizimlə bərabərdilər. Və daha bir qrupu, daha bir ifaçı dostlarımızı sizin diqqətinizə çatdırıram. Qrup demişkən, bu həqiqətən də bizim sevilən qrupumuzdur, art qrupudur. Azərbaycanda öndə olan qruplardan, sevilən qruplardan biri gəlir sizin alqışlarınızla, xoş gördüyü və mən estafeti sizə verirəm. Buyurun. Çox sağ olun, minnətdarlıq bildiririk. Art qrupu adından bütün Azərbaycan xalqından Noruz bayramı münasibətilə ürəkdən təbrik edirik. Azərbaycan xalqına sülh, əmin-amanlıq arzulayırıq. Və sizlər üçün gözəl musiqi gələcək. İlk öncə lirik musiqimiz gəlsin. Hamı istirahat eləyir və istirahat üçün də gözəl lirik musiqi gələcək. 2, 3, 4. Hardasan gülüm, hardasan.
hardasan, gel yetiş dadıma, yeter bu zulüm hardasan. Ve siz dostlar, alkışlarınızı eşitmirik. Çok sağ olun, yeniden sağ olun. Ve Ayşirin kız gelir sizler şerefine. Güzel müzikimiz gelecek bir daha. Bravo! Sen her anın bana sanki bir ömür idi. Dön geri yanıma, gel yine, kal bu defa ebedi. Senle geçen her anım bana sanki bir ömür idi. Dön geri yanıma, gel yine, kal bu defa ebedi. Gel güneşin üzüne göz açan, gel bu yola yeni bir iz açan, maceradan anlıya söz açan. Gel beni insaf et, koyma yalnız, gözleyirem tekem Ayşirin kız. Vaktini israf et, benle yalnız, gözleyirem tekem Ayşirin kız. Gel beni insaf et, koyma yalnız, gözleyirem tekem Ayşirin kız. Vaktini israf et, benle yalnız, gözleyirem tekem Ayşirin kız. Ay mele bakan göze
benim olsa kederim gemim kalmaz. Bu güzel benim olsa ay Allah derdim olmaz. Bu güzel benim olsa kederim gemim kalmaz. Bu güzel benim olsa. Bravo, eşk olsun. Bir daha bayramınız mübarek olsun Erzurumlularımız. Bu güzel ne insafsız, eğer benim olmasa neylerem bak olsun. Geceler yuhusuz, bu güzel ne insafsız, eğer benim olmasa neylerem bak olsun. Bu canımı verelim, bu güzel benim olsa, çiçek kimi dererim, bağım eskenim olsa. Güzel benim olsa kederim gemim kalmaz. Bu güzel benim olsa ay Allah derdim olmaz. Bu güzel benim olsa kederim gemim kalmaz. Bu güzel benim olsa. Eşk olsun gençlerimize Azerbaycan genci varo. Bravo. Ay maşallah. Güzel benim olsa kederim gemim kalmaz. Bu güzel benim olsa ay Allah derdim olmaz. Bu güzel benim olsa kederim gemim kalmaz. Bu güzel benim olsa ay Allah derdim olmaz. Bu güzel benim olsa kederim gemim kalmaz. Bu güzel benim olsa ay Allah derdim olmaz. Bu güzel benim olsa kederim gemim kalmaz. Bu güzel benim olsa. Çok sağ olun. Minnettarım bildirik var olun. Çok sağ olun. Bir daha Art Grup teşekkür adından edirik. Azerbaycan halkını tebrik ederim. Teşekkür ederim. Çok sağ olun. Art Grup'una minnettarımızı bildirik ve güzel bayağıdan parkımızda oynak oynak rehsler eden bizim gençlerimize de teşekkürümüzü bildirik. Hem oğlanlara hem de kızlara minnettarız ki hem bak böyle parkımızda güzel hal ruhu yarattılar hem de geldiler Art Grup'u ile hem ahengi teşkil ettiler. Bu da güzel bir av havadır. Bizim çevik ve ruh yükselen olan gençlerimizde biz teşekkürümüzü bildiririk ve o çılgınlıklarını da biz beğendik. Ela. Artık yekunlaştırmak üzereyi. Afak'ta baştan, Afak'ta Bahar Gelir adlı konsertimiz şenliğimizde yekunlaşmak üzereydi. Təxminən artık 4 saate kadar bizim konsertimiz devam etti. Ve herkesin de gözü karşısında Kəndirbaz Show, Pəhləvan Show oldu. Ardıca Kösalımız, Keçəlimiz, Bahar kızımız geldi. Onların xoş fikirlərini və humanistik səhnələrini görmə imkanınız oldu. Bahar qızı Baharın gəlişindən xəbər verdi. Və bu gözəl meh, külək, isti və soyuqlu havanın qarışması da Bahar qızının bizim meydana gəlişindən xəbər verirdi. Dəyərli dostlarımız, yarışmamızı da keçirtdi. Qalib gələnlərini də təbrik edirik. Və sonda qalır bizi izləyən və bizi burada dinləyən hər kəsə təşəkkür edirik. Bayramlarınız mübarək olsun deyirik. Novruz bayramı hər birinizə xoş dəravət, gözəl günlər bəxş eləsin. Bu bayramlar bizim üçündür, bu bayramlar bizim mədəni irsimizdir, tariximizdir, keçmişimizdir. Bayramlarınız mübarək olsun və sonda təbii ki bir ifa ilə yekunlaşdıracaq. Sevimli sənətçimiz Rəşad Dağlı buradadır. Bizi sevərək, bizi AF Farkı, mən sizləri sevərək bugün bizimlədir. Məhz bu konsertimizi Rəşad Dağlı yekunlaşdırırıq. Mən sizinlə sağollaşıram və mikrofonu Rəşad Dağlı ötürürəm, gəlsin sevimli sənətçimiz də, onun ifalarıyla konsertimiz yekunlaşır. Allah amanında. Axşamınız xeyir, hamınızı xoş gördük. Mən də öz adımdan, bizim dostlarımızın adından hamımızın bayramımızı təbrik edirik. Neçə belə illərə çıxaq inşallah bu AF Parkın möhtəşəm layihələri ilə. Bizə də imkan yaranır, gəlib sizinlə görüşürük, bayramımızı təbrik edirik. Minnətdarlığımızı bildiririk təşkilatçılara. Müzik
ey gözel afet gözler gare, yar da vurar mı yarına yare? Qəlbine hicran dağı çəkincə, bir dəfəlik çək aşıq idarə. Ax məni nə üçün qoymuşsan düzgün, məni belə hər gün incidəcəksən. Bəlkə də gəlsən, bir məni görsən, halımı bilsən, əhvədəcəksən. Ah ne dedim ki üz çevirip sen, kalbime çektin min dağı birden. Gel bu perişan ağlıma yan gel, gel ki ümidlə gözləyirəm mən. Yolda qalıb göz, gəl mənə ver söz, daha mənə xoş düz görsədəcəksən. Bəlkə də gəlsən, bir məni görsən, halımı bilsən, əhvədəcəksən. Aşıq cana baş başa qoysan, dərdinə getsən. Qəlbimə dərhal dərd salacaq qal, mən deyəcəm qal, sən gedəcəksən. Bəlkə də gəlsən, bir məni görsən, ağlamı bilsən, əhvədəcəksən. Tezdəyəcəm mən adicə sözlə qəlbinə möhkəm. Küsüb sözümlə, sərt bir əzimlə, gözünü gözümlə gizlədəcəksən. Bəlkə də gəlsən, bir məni görsən, halımı bilsən, əhvədəcəksən. Bəlkə də gəlsən, bir məni görsən, halımı bilsən, əhvədəcəksən. Əcəb niyanə, gözəl zəmanə, aşıq olmuşam qarşı kəmanə. Çox sağ olun, bir mahnımız da gəlsin qonaqlarımızın şərəfinə. Ondan sonra tədbirin təşkilatçıları necə məsləhət bilər, o cür də davam edər inşallah. Emanet ettin, o seni ucuzuna sattı.
çok ucuz ticaret ettin. Sen ona mutluluk verdin, o se hep ihanet etti. O se hep ihanet etti. O se hep ihanet etti. Sen ona mutluluk verdin, o se hep ihanet etti. O se hep ihanet etti. O se hep ihanet etti. Bir sigara yak abi, rahatına bak abi. Kendini bu kadar üzme, o yoksa da yok abi. Bir sigara yak abi, rahatına bak abi. Kendini bu kadar üzme, o yoksa da yok abi. O yoksa da yok abi. Ticaret ettin. Sen ona mutluluk verdin, o se hep ihanet etti. O se hep ihanet etti. O se hep ihanet etti. Sen ona mutluluk verdin, o se hep ihanet etti. O se hep ihanet etti. O se hep ihanet etti. Bir sigara yak abi, rahatına bak abi. Kendini bu kadar üzme, o yoksa da yok abi. Bir sigara yak abi, rahatına bak abi. Kendini bu kadar üzme, o yoksa da yok abi. O yoksa da yok abi. Bir sigara yak abi, rahatına bak abi. Kendini bu kadar üzme, o yoksa da yok abi. Bir sigara yak abi, rahatına bak abi. Kendini bu kadar üzme, o yoksa da yok abi. O yoksa da yok abi. Çok sağ olun. Bir daha bayramımızın bağırı için sebebiyle ellere sıkasın inşallah. Sağ olun. Bir daha öz minnettarlığımızı bildirdik ki, belə bir imkan yaratdılar bizə ki, Avparkın sakinlərinlə bayramlaşmağa biz də imkan tapdıq. Biz də vaxtımız olduqca mütəmadi olaraq bu Avparkın restoranından deyim, mağazalarından deyim, fitnessindən deyim istifadə edirik. Hamıya da məsləhət görürük, yəni bura gələn peşman olmaz. Bir daha təbrik edirik bayramımızı. Xoş gördük hər birinizi. Mən də sizin bayramınızı təbrik edirəm. Neçə belə illərə çıxasınız, Allah nəsib eləsin ki, İnşallah bütün arzularınız, bütün istəkləriniz bu Novruz, bu bahar həyata keçsin. Yallah. Gecələr kim üzülfün qaradır həsrətin Məni məhv etməyə imkan yaradır sənsizlik Məni elə hala salıb ümidim elə üzüb rəyim para-paradır Gəl artıq sənsiz həyatın dadı yox tamı yox dərdim çox Bir dər ki onun heç əncamı yox illədi Sənsiz yaşayıb Anlamışam ki yaşamağın anlamı yok Seni küləkdən soruşdum Ah çəkib qəmli nəğmələr qoşdum Səni dənizdən soruşdum Bir
tela tümlü dalgalar coştu. Seni yetenden sormuştum. Kimse bir cevap vermedi, könlüm odlara tutuştu. Seni küleyden sormuştum. Ah çekip gemli nağmeler koştu. Seni denizden sormuştum. Bir tela tümlü dalgalar coştu. Seni yetenden sormuştum. Kimse bir cevap vermedi, könlüm odlara tutuştu. Saçının etrini yanaram. Köyde güneş gül yüzüne gülse ele odlanaram. Neyinim ahı yere göğe sığmayan eşkimle seni yere göğe kıskanaram. Gelmezsen yaşı gözlerimin durmadan akacak. Tutmazsan tutup ellerimi özge sıskacak. Gözlerim beni terk ettiğin yollara gece gündüz bakacağım. Seni küleyden sormuştum. Ah çekip gemli nağmeler koştu. Seni denizden sormuştum. Bir tela tümlü dalgalar coştu. Seni yetenden sormuştum. Kimse bir cevap vermedi, könlüm odlara tutuştu. Seni küleyden sormuştum. Ah çekip gemli nağmeler koştu. Seni denizden sormuştum. Bir tela tümlü dalgalar coştu. Seni yetenden sormuştum. Kimse bir cevap vermedi, könlüm odlara tutuştu. Seni küleyden sormuştum. Seni denizden sormuştum. Seni yetenden sormuştum. Seni denizden sormuştum. Bir tela tümlü dalgalar coştu. Seni yetenden sormuştum. Kimse bir cevap vermedi, könlüm odlara tutuştu. Çok sağ olun, bir daha bayramınız mübarek olsun. Gelsin ikinci mahnı. Seni tanıyabilmirem seni.
sen de bir gün birini seversen ve onun hıyanetin görersen, peşiman olarak ona değersen, elveda daha gidebilersen. Sen de bir gün birini seversen ve onun hıyanetin görersen, peşiman olarak ona değersen, elveda daha gidebilersen. Elveda daha gidebilersen. Artık sevmirem seni, tanıyabilmirem seni. Git unut, git unut beni, çık git, neynirem seni. Artık sevmirem seni, tanıyabilmirem seni. Git unut, git unut beni, çık git, neynirem seni. Çık git, neynirem seni. Artık sevmirem seni, tanıyabilmirem seni. Git unut, git unut beni, çık git, neynirem seni. Çık git, neynirem seni. Çok sağ olun, bayramınız mübarek olsun. Teşekkür ederim, minnettarım Ferviz kardeşimize. Değerli teşekkürler ve konsertimiz yekunlaştı. Allah'a emanet olun.